Carvel'e geleceği değerlendirilen futbolcu. Vadif Cavadov'un karşısında çok uzunlu almasaydı yakin ki futbolçumuz cermi ve ilançasına dahil olacaktı. Ve Vagif de məhz buna təəssüflənir. Cavadovlar nəslinin daha bir yetirməsi Azərbaycan futbolunda. İskəndər Cavadov, Füzuli Cavadov ve hazırda Vagif Cavadov bu nəslin gənc davamçısıdır. 2 sarı vərəqə ilə cəzalandırılıb Rusiyan boklu futbolçular. Əvvəlcə Annan, daha sonra Starsgard. 45-ci dəqiqə, ilk yarının son dəqiqəsi. Cərimə zərbəsini Qarabağ komandasının futbolçuları yerinə yetirəcəklər. Vaqif Cavadov topun arxasındadır. Hakim işarəni verir. Cavadovun ötürməsi, Rəşad Sadıqov zərbəsi. Rusiyalı futbolçular topu mərkəzdən başladılar. Hakim ilk yarıya 1 dəqiqə əlavə edib və son 1 dəqiqə. Bəli, topu Qarabağın 14 nömrəli futbolçusu Rəşad Sadıqov Rusenborqun qapısından keçirdi. Beləliklə görüşün baş hakimi ilk yarının başa çatdığını bildirir. Qarabağ Rusenborq oyunu ve ilk 45 dəqiqədən sonra Qarabağ 1-0 hesabı ilə öndədir. Rəşad Sadıqov məhz ilk qolun müəllifi. Qolun təkrarını izləyirik. Vaqif Cavadovun ötürməsi və Rəşad Sadıqovun möhtəşəm zərbəsi. Roni Almeni yarış deyin, ancaq seyr etdi bu topu, bu zərbəni. Beləliklə ilk yarı başa çatır. Komandalar, futbolçular fasiləyə yollanırlar və təxminən 12-13 dəqiqədən sonra yenə birlikdə olacağıq.